sizden xahiş edirəm, imkanlı qardaşlar, icra hakimiyyəti, Zakir Qarayev, xahiş edirəm səndən, bizə kömək edin, yalvarıram sizə. İmkanımız yoxdur, bir qız evladım var, quru çörə tapıb mən evladıma yedizdirə bilmirəm. Kanalımıza Sumqayıt şəhərində kirayə yaşayan Aynur Şabanova müraciət edərək deyir ki, onun həyat yoldaşı Şabanov Aydın Hüseynbala oğlu Sumqayıt şəhərində yerləşən vərəm dispanserində ağır halda yatır və artıq 2 aydır ki yoldaşının pensiyası da kəsilib. Heç bir yerdən gəliri olmayan ailə çox çətin şəraitdə yaşadığını, hətta övladına bir quru çörək belə tapıb verə bilmədiyini deyir. Aynur xanım üzünü imkanlı və xeyirxah şəxslərə tutaraq onlara köməklik göstərilməsini xahiş edir. Salam, sizden xahiş edirəm, Allah yazılsın, benim hayat yoldaşıma kömək edin. Şabanov Aydın Hüseynbala oğlu ağır vəziyyətində, Sumqayıtın verən dispanserində ağır vəziyyətdə yatır. Mən özüm Şabanova Aynur Sərdar qızı 16 ildir bu evdə kiraya qalırıq. Yoldaşımın pensiyasını kəsiblər, 2 ayda yoldaşımın pensiyasını kəsiblər. O pensiyana mən evin kirasını verirdim, indi o pensiyada yoxdur. Yoldaşım ağır vəziyyətdə Sumqayıtın verən dispanserində yatır. Sizdən xahiş edirəm, imkanlı qardaşlar, icra hakimiyyəti, Zakir Qarayev, xahiş edirəm səndən, mənim həyat yoldaşıma kömək edin, bizə kömək edin, yalvarıram sizə. İmkanımız yoxdur. 130 manata bu kirayə, bu evdə, məmşliyədə kiraya qalırıq. Sizdən artıq xahiş edirəm, bir qız evladım var, imkanım yoxdur, quru çörə tapıb mən evladıma yedizdirə bilmirəm. Kirənin pulunu verə bilmirəm, artıq dərəcə xahiş edirəm, sizdən kömək edin bizə, mən özüm əməliyyat olduğumu qədər işləmirəm, sizdən xahiş edirəm, yaxşı bir yerdə mənə iş tapasınız, yoldaşıma kömək edəsiniz, yoldaşım ağır vəziyyətlədir, gecə gündüz ağlayır, yəni müalicə olunmuyor, olmaya xəstəxanada vərəm dispanserində yatır, vərəm dispanserində həkimlər deyir, aparın evə, amma ev xəstəsi deyil o insan, ağır vəziyyətlədir, qarına su yığılır, qarında şılanq, sulka əlində, yəni xəstəxanada bütün günü ağlayır. O insanı sağalmaq istəyir. 45 yaşı var, 46 yaşına keçir. Xahiş edirəm, Allah izah üçün. Kömək edin bizə, yalvarırım sizə.